Sabahdan Azərbaycanda Ramazan və 28 may bayramları ilə əlaqədar tətil başlayır. Baş nazir Əli Əsədov Azərbaycan Respublikasının ərazisində iş və istirahət günlərinin yerini dəyişdirilməsi və xüsusi karantin dövründə qeyri iş günlərinin müəyyən edilməsi haqqında qərar imzalayıb. Qərarə əsasən Örcə ərazisində iş və istirahət günlərinin ardıcıllığına təmin etmək məqsədi ilə 2020-ci ilin 27 may iş günü ilə 31 may istirahət gününün yerləri dəyişdirilib. Eyni zamanda xüsusi karantin dövründə xüsusi iş rejimi olaraq 2020-ci il 29 may tarixi habelə 6 günlük iş həftəsində çalışanlar üçün İyir mövz və 30 may tarixləri qeyri iş günləri müəyyən edilib. Müəyyən olunub ki, bu qərar nəzərdə tutulan qeyri iş günləri üçün işçilərin əmək haqqları saxlanılır. Xüsusi iş rejimin tətbiq edilməsi ilə əlaqədar 2020-ci ilin istisalahat təqvimi və iş vaxtı norması dəyişdirilir.